xoşbəxtlik səssizliyi sevir. Mən bu məşhur frazlarına çox eşitmişəm əslində, amma bunun Tural Müseyibov tanımış teleoperacı çox gözəl bir təqdimat etmişdi bu haqda fikirlərdir. İnsan xoşbəxtliyini kimlərləsə bölüşəndə həqiqətən də bəzən çox acı hisslərlə demək lazımdır ki, kənardakılar onun xoşbəxt olmağını yox, bədbin və pis halda olmağını düşünürlər. Nə qədər uğur qazanan insan olsa belə, kənardakı insanlar onun haqqında nələrisə, pis nələrisə danışmağa başlayırlar. Axı, niyə? Bu dünya yaranışından belə. Ona görə də gəlin xoşbəxt olanda, uğur qazananda səssizliyə çəkilək. Səssizliyə çəkilək ki, daha çox uğur qazanaq. Səssizliyə çəkilək ki, xoşbəxtliyimiz itməsin. Səssizliyə çəkilək ki, biz xoşbəxt olduqca öz doğmalarımızı sevindirəcək. Gəlin təki səssizliyə xoşbəxtlikdən biz çəkilək. Təki biz səssizliyə uğur qazanarkən çəkilək. El arasında belə bir deyim də var. Ağac nə qədər bar gətirərsə, bir o qədər başını aşağı əysə yaşadır. Sizə səssiz bir xoşbəxtlik arzulayıram. Sizə səssiz bir xoşbəxt dünya arzulayıram. Sizə səssiz, xoşbəxt, uğur dolu bir həyat arzulayıram. Səssiz qalın, amma xoşbəxt olun.